Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Qapalı məkanlarda maska qadağasının götürülməsi ilə bağlı məsələyə baxılır. Bunu jurnalistlər açıqlamasında Səhiyyə Naziri Teymur Musayev deyib. O, vətəndaşları səbirli olmağa çağırıb. Aydındır ki, yoluxma sayları kəskin azalmaqdadır. Gündəlik, hospitalizasiya sayları da sadə rəqəmlərlə ifadə olunur. Bütün bunları nəzərə alaraq məsələyə baxılır. Yəqin ki, müəyyən qərarlar veriləcək. Vətəndaşlarımızı səbirli olmağa çağırıram. 2 ildən artıqdır davam edən pandemik marafon insanlarımızı normal həyatdan kifayət qədər uzaqlaşdırıb. Nazirlər Kabineti yanında fəaliyyət göstərən operativ qərargahın rəsmi qərarlarını gözləməyə çağırıram deyə nazir bildirib. Şəmkirdə idarə etməni itirən sürücü avtomobili kanala aşırıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Belə ki, hadisə rayonun Qaracəmirli kəndində qeydə alınıb. Kənd sakini Vüqar İsmailov qəfildən sükana nəzarəti itirərək Cherry markalı avtomobili kanala aşırıb. Qəza nəticəsində sürücü hadisə yerində həyatını itirib. Faktla bağlı araşdırma aparılır. Səhiyyə Nazirliyinin tibb müəssisələrinin akreditasiyası və keyfiyyətinə nəzarət mərkəzinin yaradılması nəzərdə tutulub. Bunu Səhiyyə Naziri Teymur Musayev deyib. Onun sözlərinə görə, Nazirlikdə yaradılan işçi qrupu tərəfindən normativ hüquqi baza yenidən işlənib və əsasnamə hazırlanıb. Həmin əsasnamə aidiyyatı qurumlara təqdim olunub. Dünya praktikasında belədir ki, həmin mərkəzlər tibb müəssisəsinin lisenziyalaşdırılması, qiymətləndirilməsi, eləcə də müvafiq tibbi xidmətlər üzrə akreditasiyası ilə məşğuldur. Bu səbəbdən ölkədə davamlı təmin edilən tibbi xidmətlərin keyfiyyətinə dair standartlar və onlara nəzarət prosesi nəzərdə tutulub. Bu istiqamətdə hazırlıq işləri davam edir. Baxmayaraq ki, Səhiyyə Nazirliyinin müvafiq strukturlarında bu fəaliyyətlər var. Lakin bunu cəmləşdirərək effektiv həyata keçirilməsi üçün mərkəzin yaradılması labüd idi deyə Səhiyyə Naziri vurğulayıb. Ukrayna səfiri Vladislav Kanevski müharibədə həlak olan Azərbaycan əsilli Ukrayna vətəndaşı ilə bağlı paylaşım edib. Pizza Veterano Pizza Kafeləri şəbəkəsinin həmtəsisçisi. Azərbaycan əsilli Ukraynalı Rafael Ağayev Ukraynanın Mariupol şəhəri uğrunda gedən döyüşlərdə həlak olub. Qəhrəman Dəniz Piyadaları bölməsinin tərkibində şəhəri müdafiə edirdi. Xatirəsi əbədi yaşayacaq deyə səfir paylaşımında qeyd edib. Bildirək ki, Ukraynadakı bu məşhur restoran hərbi xidmətini başa vuranların iş tapa bilməsi və normal həyata uyğunlaşması üçün sosial layihə kimi yaradılıb. Pizza Veterano, Veterano Group şəbəkəsinin bir hissəsidir. Ukraynanın bir sıra şəhərlərində fəaliyyət göstərən pizza evləri iki ortaq sahib, Rafael Ağayev və Leonid Strelsov tərəfindən açılıb. Rafael Ağayev 2014-cü ildə Donbas müharibəsində də iştirak edib. Aprelin 9-unda Rusiya prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan arasında telefon danışığı olub. Bu barədə Ermənistan Nazirlər Kabinetinin mətbuat xidməti məlumat yayıb. Bildirilir ki, tərəflər Qarabağda qeydə alınmış son gərginliyi müzakirə ediblər. Nikol Paşinyan, Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel və Azərbaycan prezidenti İlham Əliyevlə aprelin 6-sında Brüsseldə keçirilmiş görüşün nəticələri barədə Rusiya liderini məlumatlandırıb. Bundan başqa, tərəflər Azərbaycan və Ermənistan arasında sərhədlərin delimitasiyası ilə bağlı işlərə başlanılması və sülh müqaviləsinin imzalanmasına dair razılaşmanın vacibliyini qeyd edib. Vladimir Putin qeyd olunan proseslərə hər cür dəstək verməyə hazır olduğunu bildirib. Qeyd edək ki, Nikol Paşinyan aprelin 19-unda Moskvaya işgüzar səfər edəcək. Ermənistan hökumətinin mətbuat xidməti bildirir ki, nümayəndə heyətinə Nikol Paşinyan başçılıq edəcək. Rusiyada iqtisadi əməkdaşlıq məsələləri eləcə də ikitərəfli münasibətlərə dair başqa mövzuların müzakirəsi gözlənilir.
Rusiyanın Ukraynada apardığı müharibənin nəticələrinin nümayiş olunduğu onlayn arxiv yaradılıb. Bu barədə Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba Twitter'da bildirib. Biz Rusiyanın hərbi cinayətlərini sənədləşdirmək üçün onlayn arxiv yaratdıq. Rusiya ordusunun Ukraynada törətdiyi vəhşiliklərə dair toplanmış sübutlar bu hərbi cinayətkarların ədalətdən qaça bilməyəcəklərini təmin edəcək deyə Dmitri Kuleba bildirib. Mən bu qədər qırğından, insan ölümündən sonra daha ağlaya bilmirəm. Bunu Ukrayna prezidenti Vladimir Zelenski Almaniyanın Bild nəşrinə müsahibəsində deyib. Bəli, mən Rusiyaya, Rus əskərlərinə nifrət edirəm. Yayılan kadrlar, ayaqsız, qolsuz uşaqların görüntüləri sadəcə dəhşətdir. Qurbanların taleyi bizə adi gələ bilməz deyə o bildirib. Zelenski başqa müsahibəsində isə baş verənlərə görə Rusiya hakimiyyətinin məsuliyyət daşıdığını bildirib. Rusiya prezidenti Vladimir Putin hərbi cinayət lərə görə məsuliyyət daşıyır. Həmçinin onun əmrini icra edən, bu işdə əli olan hər kəs həmin siyahıya daxildir deyə o bildirib. Qeyd edək ki, Vladimir Zelenski Rusiya ilə danışıqlar masasına oturmaqdan başqa yol olmadığını bildirib. O, müharibəni yalnız Rusiya prezidenti Vladimir Putinin dayandıra biləcəyini söyləyib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, aprelin 10-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə az yağış yağacağı ehtimal var. Şimal-qərb küləyi gündüz mülayim cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 9-12, gündüz 16-20 dərəcə isti, Bakıda gecə 9-11, gündüz 18-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunu, nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz keçəcək, gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 8-13, gündüz 20-25 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə, gündüz 7-12 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.